Yuxuda şkaf görmək nizamlı həyat deməkdir. Yuxu sahibinin iş və ailə həyatını yaxşılığa doğru gedəcəyinə işarə edir. Yuxunu necə gördüyünüzə görə fərqli mənalarda yozulur. Aşağıda yuxuda dolab görmək haqqında ətraflı qeyd olunub. Yuxunuza uyğun başlıqlar tapıb yuxuda dolab görmək haqqında yuxunuzu yoza bilərsiniz. Yuxuda qarderob düzəltdiyini görən yuxu sahibi ailə vəziyyətindən asılı olaraq fərqli mənalara malikdir. Yuxu sahibi subaydırsa, yaxın gələcəkdə birinə aşiq olacaq və evliliyə addım atacaq. Yuxu sahibi evlidirsə, iş həyatında işlərini toplarlayacaq və bütün problemləri yoluna qoyacaq. Yuxuda dolab düzəltdiyini görmək, düzgün işlər görmək və xeyir-dua almaq deməkdir. Yuxu sahibi ətrafına kömək etməyə başlayacaq və bu xeyirxahlıq ona iş həyatında düzgün olmağı öyrədəcək. Digər tərəfdən insanların xeyir-duasını alacaq, namuslu şəxsiyyətə sahib olacaq. Yuxuda dolab təmizlədiyini görmək doğru yola getmək və pislikdən uzaq olmaq deməkdir. Yuxu sahibi keçmişdə etdiyi bəzi pis hadisələrdən və səhvlərdən xilas olmaq istəyəcək. Bu istəklə səyi sayəsində xilas olacaq yuxu sahibi düzgün insan olmağına yozulur. Yuxuda dolab aldığını görmək yuxu sahibinin maddi zənginliyə və bolluğa işarə edir. Yuxusunda qarderob aldığını görən yuxu sahibi iş həyatında göstərdiyi performansla mükafatlandırılacaq və yaxşı maaş alacaq. Bu maaşla o, bolluq içində yaşayacağına yozulur. Yuxuda dolab açdığını görmək, bədbəxtlikdən qurtulmaq və xoş xəbərlər almaq deməkdir. Yuxu sahibi bir müddət məruz qaldığı bədbəxtlikdən gələcək müjdədən sonra nicat tapacaq və firavanlaşacaq. Yuxuda dolab açmaq iş təklifi almaq deməkdir. Yuxusunda dolab açdığını görən yuxu sahibi xoşbəxt olacağı bir iş təklifi alacağına işarə edir. Bu təklif sayəsində axtardığı işi tapan yuxu sahibi həm də yaxşı maaşı olacaq. Yuxuda dolab axtardığını görmək həsrət çəkmək və kədərlənmək deməkdir. Yuxu sahibi mərhum qohumu üçün çox darıxacaq. Bu həsrət həddən artıq çox olacaq və sadəcə o insanı düşünərək bir müddət kədərlənəcək. Yuxuda sınmış dolab güzgüsü görmək yuxuda dolab güzgüsünün sındığını görmək pis hadisələrə işarə edir. Yuxu sahibi həm maddi, həm də mənəvi cəhətdən çox çətin günlər yaşayacaq və bu vəziyyət onu dərindən yaralayacaq. Yuxuda dolab rənglənmək yuxuda dolab rənglədiyini görmək sərvətinizin və gəlirinizin artması deməkdir. Yuxusunda qarderob rənglədiyini görən yuxu sahibi iş baxımından bəxti artacaq və qazancı artmağa başlayacaq. Yuxuda dolab rənglədiyinizi görmək gəlirin və xoşbəxtliyin artmasına yozulur. Yuxu sahibi iş həyatında çoxlu pul qazanacaq və bu qazanclar sayəsində xoşbəxt günlərə çatacağına yozulur. Yuxuda dolaba baxmaq, yuxuda dolaba baxmaq, iş qurmaq və gələcək üçün planlar qurmaq deməkdir. Yuxu sahibi bir iş qurmaq istəyəcək və bunu dostu ilə edəcək. Qısa müddətdə qazanacağı pulla gələcəkdə müxtəlif layihələrə üz tutacaq.